Bu bacılar İngiltere kralı ilə eyni yatağı paylaşmışdı. Onlardan biri İngiltere kraliçası oldu, digəri isə unuduldu. 500 il sonra hər ikisinin nənəsi heç kimin gözləmədiyi şəkildə İngiltere tarixini formalaşdırdı. 1500-cü illərdə sadə, lakin zadəgan bir ailədə doğulan Mary və Anne Boleyn uşaqlıqları onların qeyri-adi gələcəklərini təxmin etməyə çətinləşdirirdi. Amma onların iddialı atalarının böyük planları var idi. Gənc an üçün Avropanın ən nüfuzlu saray məktəblərindən biri olan Avstriya Margaretin sarayında yer ayırdılar. Bu vaxt Mary evdə qalıb tikiş naxış işləri ilə məşğul olurdu. Lakin 1514-cü ildə hər iki bacı Fransız sarayında xidmətçi xanım olaraq seçiləndə Mary'nin şansı açıldı. Onların yolları tamamilə fərqli istiqamətlərə ayrıldı. An Fransız mədəniyyəti içində parladı, siyasəti ustalıqla öyrəndi. Mary isə Fransa kralı 1-ci Fransuanın diqqətini cəlb etdi və onun fahişəsi oldu. Mary ilə bağlı dedikodular sürətlə yayıldı. Ardınca o 5 il ortalıqdan yoxa çıxdı. 1520-ci ildə Mary İngiltərəyə qayıtdı və William Carey ilə evləndi. Kral 7-ci Henry onların toyuna qatıldı. Ancaq bu böyük bir səhv idi. Qısa müddət sonra Henry Mary'ni özü üçün istəməyə başladı. Artıq evli olan Mary'nin demək olar ki seçimi yox idi və kralın fahişəsi oldu. Bu vaxtdan 1522-ci ildə Fransaya qayıtdı. İngilis sarayındakı digər qadınlardan tamamilə fərqli idi. Hazır cavab, təhsilli, dəblə ayaqlaşan idi. Henry isə hələ də Mary ilə əlaqədə idi. Ancaq hamı ana baxmaqdan özünü saxlaya bilmirdi. 1526-cı ildə bu dəfə kral Henry ana bağlandı. Amma bacısından fərqli olaraq Anne onun fahişəsi olmağı rədd etdi. Henry onu zorla əldə etmək istədikdə isə Anne ailəsinin qəsrinə qaçdı. Bu hadisə Henry'nin istəyini daha da artırdı. Sonrakı hadisələr isə İngiltərə tarixini əbədi olaraq dəyişdi. Henry 20 illik həyat yoldaşı Aragonlu Katerina'dan boşanıb Anne ilə evlənməyə qərar verdi. Papa bunu rədd etdikdə isə Henry bunları etdi. Roma ilə əlaqələri kəsdi. İngiltərənin özünə məxsus kilsəsini yaratdı. Tarixin axarı bu hadisələrlə tamamilə dəyişdi. Bu dövrdə isə Mary faciə yaşayırdı. Əri 1528-ci ildə xəstəlikdən həyatını itirdi. Mary iki balaca uşağı ilə demək olar ki kasıb bir vəziyyətdə qaldı. An bacısına sahib çıxaraq ona saraydan maaş bağlanmasını təmin etdi. Aralarındakı münasibət güclü görünürdü. Ta ki Mary bağışlanmaz bir səhv edənə qədər. 1533-cü ildə 7 illik gözləmənin ardından Anne nəhayət kraliça oldu. Amma bu zəfər uzun sürmədi. Henry'nin arzuladığı oğlan əvəzinə bir qız kraliça dünyaya gəldi. 1-ci Elizabeth. 1534-cü ildə Anne'ın ağrılı bir şəkildə uşağını itirməsindən bir neçə həftə sonra Mary saray qarşısına çıxdı. Adi bir əsgərlə yenicə evlənmiş, aşkar şəkildə hamilə və xoşbəxt görünürdü. Sevgi evliliyini heç kimdən icazə almadan etmişdi. Anne buna əsəbləşdi və bunun nəticələri çox ağır oldu. Mary saraydan qovuldu, maddi dəstəyə dayandırıldı. Bacısı ilə bir də heç vaxt görüşmədi. Amma geriyə baxdıqda bəlkə də bu rüsvayçılıq onun həyatını xilas etmişdi. Çünki 1536-cı ildə hər şey dağılmağa başladı. Anın keçmiş müttəfiqi Thomas Cromwell onun haqqında krala qəribə məlumatlar açıqladı. 5 kişi ilə eyni anda zina, qardaşı ilə ensest münasibət, vətənə xəyanət. Düzdür, bunlar hamısı uydurma idi. Amma o dövrdəki İngiltərədə ittiham demək artıq günah deməyin özü idi.